HTML-də divlərin, spanların, semantik teqlərin nə üçün istifadə olunduğunu bilmək istəyirsinizsə, bu video tam sizin üçündür. Salam, mən Azad Eyvazov. 5 il aktiv olaraq proqramlaşdırma ilə məşğul oluram. Kanalımda WordPress və HTML dərsləri mövcuddur. Gələcəkdə CSS, Bootstrap, PHP, Laravel, CodeIgniter və s. dərsləri keçməyi planlayıram. Əgər bu videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olub videolarımı izləyə bilərsiniz. İndi isə keçək dərsimizə. Biz bundan əvvəlki dərslərimizdə forum elementlərini, HTML-in nə olduğunu və s. digər teqlər üzərində paragraf olsun, yəni text teqləri və s. bu kimi teqləri izah eləmişdik. Və qalmışdı div və span. Bir də ki, semantik teqləri ətraflı şəkildə izah eləməmişdim. Sadəcə üstündən elə belə keçmişdim, dərsimizdə lazım olmuşdu deyə. Birinci semantik teqlərin nə olduğunu izah eləmək istəyirəm. Bu semantik teqlər nədir? Belə izah eləyək. Mənası olan teqlər, məsəl üçün head tagi var, header tagi var, footer tagi var və s. belə teqlər var. Yəni adları olan və nə isə hər hansı bir mənanı kəsb eləyən teqlərə semantik teqlər deyilir. Və bu bizim nə işimizə yarayar? Bu videonun gələcək vaxtlarında görəcəksiniz ki, divlə bu teqləri yaratmaq olur. Yəni divlə bu teqlərin əvəzinə istifadə eləmək olur. Amma niyə biz bundan istifadə edirik? Yəni semantik teqlərdən istifadə edirik. Sualın cavabı bundan ibarətdir ki, semantik teqləri təkcə bizim özümüzə lazım deyil. Məsəl üçün hər hansı bir kod yazırıq, bir səhifə düzəldirik. Bu səhifənin header hissəsini, yəni logo və menyu olan hissəsini divlə də hazırlaya bilərik, header tagi ilə də hazırlaya bilərik. Amma biz nə üçün header tagindən hazırlanmalıyıq? Bunun sualını vermək istəyirəm. Sadəcə bu headerla izah eləyəcəm praktiki şəkildə. Çünki həm digər proqramistlər, developerlər tərəfindən baxılanda aydın olsun deyə. Yəni bu önəmli deyil, sadəcə sadə bir hissədir, amma əsas olan şey Google-un SEO axtarış motorları tərəfindən indekslənəndə daha uyğun bir belə deyək də məna ifadə eləyir. Və bundan əlavə də həmçinin ekran oxuyucuları tərəfindən məsəl üçün belə deyək də görmə əngəlli, görmə problemi olan insanların istifadə elədiyi alətlər var. İndi hamısı da istifadə eləmir təbii ki. Amma bu alətlərdən istifadə eləyəndə saytın header hissəsinin, footer hissəsinin, main və s. digər hissələrinin nə olduğunu bu alətlər bizim bu semantik teqlərimizə baxaraq anlayır və daha düzgün analiz eləyir. Danışığı uzatmadan keçirəm artıq praktikaya, bunların nə olduğunu ətraflı şəkildə izah eləməyə çalışacağam. Deməli, bizim köhnə dərslərimizdən nələr var? Forum, index, list, table, text. Bunları biz keçmişik. İndeksdə nələr var idi? Deyəsən HTML-i izah eləyəndə bu faylı hazırlamışdım. Bizə indi nələr lazımdır? Yeni bir dənə fayl yaratmaq. Bu faylın adını nə qoyuruq? Semantik. Hop, böyünə yazdım. Semantik.html. Deməli, semantik.html faylımızı yaratdıq. Buradan bir dənə keçən dərslərdə izah elədiyim kimi HTML strukturunu yaradırıq və bunu bizim papkamız hardadır? HTML dərsləri, semantik.html, bunu gəlib burada açıram. Bomboş bir dənə səhifə qarşılamış oldu bizi. Deməli, bizim semantik teqlərimizdən bəzilərini indi izah eləyəcəm və necə bir şey olduğunu göstərəcəm. Yəni, praktiki şəkildə. Deməli, məsəl üçün bizə nə lazımdır? Bir dənə header tagi. Header'ın içində nə açırıq? Bir dənə H1. Məsəl üçün, sayt yaradırıq. Saytın üst hissəsini biz dizayn eləyirik. Məsəl üçün, logo qoyacam bura. Hesab eləyin ki, şəkildir. Logo, sonra header'ın içində istifadə olunacaq digər semantik teqlərdən biri də navdır. Navın içində menyu yaradırıq. Nav, yəni navigation deməkdir. Menyunu ifadə eləyir sayt kodlaşdırma baxımından. Biz burada nə hazırlayırıq? Bir dənə menyu, məsəl üçün. Menyu UL list dərsimizdən, siyahılar dərsimizdən yadınızda olar. Məsəl üçün, menyunu da əsasən listlə hazırlayırlar. Sonra CSS ilə və JavaScript ilə buna dizayn və funksionallıq qatırlar. Burada olsa ana səhifə, indi Azərbaycan şriftlərini yazmayacağım. Burada zülüm çəkirəm, klaviatura burada, mişqa deyirəm, mikrofon burada.
biraz işləmək rahat olmur. Ona görə ana səhifə haqqımızda sonra bir dənə də əlaqə qoyuram. Əlaqə qatışdırdım. Məsəl üçün bu bizim headerımızdır. Bunu biz gəlib burada baxsaq, görəcək ki, belə bir hissə gəldi. Bunu dediyim kimi CSS ilə düzəltmək olur. Yəni loqo məsəl solda olacaq, ana səhifə və sair digər hamısı sağda olacaq və bunlar da alt-alta yox, yan-bayan olacaq. Bu indiki dərsimizin məzmunun deyil deyə mən bunu izah eləmirəm. Sadəcə bunu sizə göstərmək üçün göstərdim. Bunu biz header-la yox, məsəl üçün div-lə də düzəldə bilərdik. Div, burada da div. Yəni burada başqa heç bir dəyişiklik olmur. Sadəcə semantik təqlərdən istifadə eləyəndə bayaq izah elədiyim hissələr, SEO, axtarış motorları, ekran oxuyucular kimi vasitələr sadəcə bunu anlayır ki, bu semantik təqdir, bu saytın bu hissəsidir. Məsələn, header saytın üst hissəsidir, footer alt hissəsidir və s. Bunu belə də hazırlaya bilərdik. Məsələn, bunu da div eləyirik. Gördüyünüz kimi heç bir dəyişiklik olmadı. Sadəcə məna baxımından fərqlidir. Deməli, bizim neçə dənə semantik təqlərimiz var. Mən burada indi siyahı olaraq onları yerləşdirəcəm. Body'nin altında bir dənə nə açırıq? Comment. Comment təqi açdım. Comment line açdım. Burada da əvvəlcədən özüm üçün hazırladığım siyahını buraya yerləşdirdim. Biz nələri keçəcək? Burada hamısı üst-üstə gəlmir. Yəni struktur olaraq ardıcıl gəlmir. Biz header'ı izah elədik. Bundan sonra nə var? Deməli, main. Mən çalışacağım ki, saytın izahı hazırlanırsa, məsələn, ilk başda header olur, sonra ortada main, altda footer, mainin içində müəyyən təqlər olur. Bunları izah eləyəcəm. Sonda da div və spanı izah eləyib bu dərsi bitirməyə çalışacağım. Deməli, header hissəmizi hazırladıq. Bundan sonra nə lazımdır bizə? Main. Main neyiniyir? Main saytın əsas məzmun hissəsini bildirir. Məsəl üçün, saytın header hissəsi, aşağıda slide, slide'ın altında məsəl üçün haqqımızda hissəsi, onun aşağısına xidmətlərimiz və s. və ilaxır. Yəni bu slide haqqımızda və xidmətlərimiz hissəsi mainin tərkibində olmalıdır. Mainin içində məsəl üçün nə hazırlayırıq? Sectionlar hazırlamalıyıq. Burada da gördüyünüz kimi section tagi var, mövzuya aid bölmə. Məsəl üçün biz haqqımızda hissəsini düzəldəcəyik. Section, burada da nə veririk? Bir dənə məsəl üçün ID verəcəyik. ID və klassı da səhvləmirəmsə izah eləməmişdimsə, burada onları da yəqin ki, gələn dərsə və yaxud da bu dərsə izah eləyəcəm. Hal-hazırda başımı qarışdırmışam bura, yəni semantik təqlərdən div və spana. Ona görə ola bilər bu dərsin davamında və yaxud da ki, yeni bir dərs çəkib orada izah eləyərəm. Deməli, section, about. Nəsə about qoyduq. Ona görə ki, bu haqqımızda hissəsi olacaq. Məsəl üçün, H2 haqqımızda P, bu bizim haqqımızda yazılır. Yeniləyirəm. Haqqımızda hissəsi gəldi. Deməli, başqa bir dənə section nə olacaq? Section, məsəl üçün, xidmətlərimiz. Services yazıram. Burada da H2, məsəl üçün, xidmətlərimiz. Save elədim, yenilədim, baxdım. Haqqımızda hissəsi də gəldi. Mən keçən dərslərimdə də demişəm, indiki, yəni bu dərsimdə də qeyd etmək istəyirəm ki, mən front-end developer deyiləm deyə tam ətraflı şəkildə bunların məlumatlarını, bunlar haqqında məlumatları izah etmirəm. Çünki əsas məqsədim budur ki, HTML, CSS-i öyrədəndən sonra kesin back
proqramlaşdırmağa, yəni backend proqramlaşdırmaya, bunu da PHP ilə izah edəcəm inşallah. Ona görə də əsas hissələri fundamental səviyyədə öyrətməyə çalışıram ki, sizin hər hansı bu barədə məlumatınız olsun ki, PHP ilə işləyəndə biz MVC, ondan sonra da inşallah API layihə işləyərik. MVC-də məsəl üçün bu bizə lazımdır ki, belə deyək, backend kodlaşdırmada həm backend eləyəcək, həm də hazır bilən template seçib onu götürüb, onun üstündə biz backend vasitəsilə gələn dataları HTML-ə yerləşdirəcəyik və yəni ilk dəfə HTML-ə baxanda heç nə başa düşməyəcəyik. Başa düşməyimiz üçün mən bunu izah edirəm ki, bir məlumatımız olsun HTML-dən, CSS-dən ki, fronta biz gələn məlumatları yerləşdirəndə bilək hansı hissəyə nə lazımdır. İndi davam eləyirəm. Section-ı izah elədim. Deməli, nələri izah eləmişəm indiyə kimi? Header, main, section. Başqa nəyimiz var? Məsəl üçün article. Article nə üçün istifadə olunur? Elə onu da main-in üstündə yazmalıyam. Article. Article postların əsasən, yəni post, məqalə, xəbər, məhsulların əlavə edildiyi hissədir. Yəni article içində də article yaza bilirik. Məsəl üçün article burada bunu da ID qoyaq. Bir də qısa ID ilə class haqqında məlumat verim. ID səhifədə yalnız bir dəfə istifadə olunur. Birdən çox yerdə istifadə edə bilərsə, amma ilk olanı səhv eləmirəmsə, nəsə CSS-də dəyişiklik eləmişiksə, məsəl üçün rəng vermişiksə, ilk başda olanı tutaq ki, ancaq ona təsir göstərəcək, digərlərinə yox. Yəni 5 dənə yazmışıqsa, eyni adda ID, məsəl üçün burada yazıram news ID-sinin 5 dənə varsa, birinin yalnız rəngini dəyişəcək. Class isə birdən çox taglərə təsir göstərir. Məsəl üçün 5 dənə eyni adda news adında class təyin eləsək, bu classa da biz rəng versək CSS vasitəsilə, bu zaman 5-nə də təsir göstərmiş olacaq. Yəni ID uniquedir, class isə ümumidir. News, article, burada da bir dənə H2 qoyuram. H2 məsələn xəbərlər yazıram. Burada da bir dənə article yazıram. Nəsə bir şey eləməyə çalışıram. Heç olmasa biraz HTML ilə də olsa biraz yaxşı görsənsin. PTG yazıram. Bizim xəbərlərimiz tutaq ki, xəbərlərimiz. Burada da bir dənə article açdım. Article-ın içində article hazırladım. Burada deməli, məsəl üçün şəkil olacaq. Xəbərin şəkli, məsəl üçün image. Heç bir şəkil qoymuram. Sadəcə təəssürat yaratsın deyə eləyirəm. Ondan sonra H3 xəbərin adı, xəbər adı. Bir dənə də PTG olur. Bu da ki, nə olacaq? Xəbərin məzmunu. Qısa məzmunu. Bunu save elədim. Yeniləyirəm və xəbərlər, bizim xəbərlərimiz, xəbər adı, xəbərin qısa məzmunu. Bu indi çaşqınlığı yaradır sizə, ona görə ki, heç bir CSS əlavə eləməmişik. Ona görə çox bərbad görsənir, amma inşallah CSS dərslərində də HTML-in düzgün, yəni istədiyimiz qaydada görünməsini təmin eləyəcəyik. Eyləmişim article, içində article açdım. Bu artikellarda çoxalda bilərik. Çoxaltdım. Yenilədim, xəbər adı, xəbərin qısa məzmunu və s. Sonra başqa nəyimiz var? Article izah elədim. Aside var. Aside kənar məlumat, sidebar hissəsidir. Bunu necə izah eləyim? Məsəl üçün saytlarda görürük ki, tutaq ki, blog hissəsinə girmişik saytın. Sol hissədə əsasən ümumi bloqlar, məqalələr, xəbərlər çıxır. Sağ hissədə isə daha kiçik hissədə məsəl üçün digər xəbərlər, kateqoriyaları, nə bilim və s. məlumat verici hissələr olur və yaxud da ki, xəbərə daxil olduq, sol hissədə xəbər olur, əsasən yəni belə olur deyə sol hissədə deyirəm. Sol hissədə xəbər olur, sağ hissədə isə müəllifi, nə bilim, kateqoriyası, ümumi məlumatı məsəl üçün çıxır. Bu aside vasitəsilə hazırlanır. Aside olmadan eləmək olarmı? Təbii ki, olar. Sadəcə struktur, HTML strukturu, HTML standartlarına uyğun şəkildə biz sayt hazırlamaq istəyiriksə, bundan istifadə eləməliyik. Yəni burada, yəni hər hansı bir hissə yaradırıq. Birinci bilməliyik ki, bunun semantik tagi var. Yəni semantik tagi ilə hazırlamaq olur, yoxsa yox. Olursa, onunla eləsək daha münasib olar. Bunu mən necə izah eləyə bilərəm? Aside indi
yalandan bir şey qoyacağam, amma bunun şəkli var. V3 School saytından götürmüşəm onu. Oradan baxıb izah edə bilərəm sizə. Bu şəkli dediyim kimi V3 School saytından götürmüşəm. Burada izah eləyir nə hara üçündür, hansı semantik tag hara üçün istifadə olunur. Header saytın üst hissəsi, navigation, saytın menyu hissəsi, section bayaq izah elədiyim xidmətlərimiz haqqımızda hissəsi üçün, sonra article, sonra saytın footeri və sağda aside. Yəni bayaq göstərdiyim kimi əgər belə bir hissə düzəltmək istəyiriksə, sağda kiçik bir hissədən müəyyən məlumatlar verilməli isə onu aside ilə eləməyimiz münasibdir. Deməli, bir dənə aside hazırlayıram burada. Aside məsəl üçün ID, sidebar tutaq ki, burada da sectionlar hazırlaya bilərik. Section içində tutaq ki, müəllif hissəsi olacaq. Bir dənə nə hazırlayayım? H4 tagi ilə müəllif tutaq ki, və yaxud saytın redaktoru, Burada da bir dənə PTG açıram. Burada da Azar Eyvazov yazdım məsəl üçün. Burada da saytın redaktor hissəsi gəldi. Amma yəni aside hissəsi gəldi, amma sağda deyil. Niyə? Çünki CSS ilə biz müdaxilə eləməliyik buna. Və bunda yenə deyirəm, gələcəkdə inşallah eləyəcəyik. Deməli, nə qaldı? Aside da izah elədim. Sonra article, aside, details. Details nədir? Açılıb bağlanan content. Məsəl üçün tez-tez verilən suallar hissəsi olur saytlarda. Orada başlıq yazılır ki, tutaq ki, bu saytın məqsədi nədir? Üstünə basanda altından bir dənə hissə açılır və o hissədə tutaq ki, bu saytın məqsədi filan şey üçün istifadə edilir. Yəni sual-cavab hissələrində əsasən istifadə olunur bu cür şeylər, details. Amma mən detailslə istifadə edilən FAQ, yəni tez-tez verilən suallar hissələri görməmişəm. Əsasən spanla və yaxud da divlə hazırlayırlar bunu, amma əslində bundan hazırlanmalıdır. Məsəl üçün details hissəsi hazırlayıram. Elə aside aşağıda qalsın. Burada bir dənə section açıram. ID-sini qoyuram. Nə? FAQ. Burada da bir dənə details hazırlayıram. Details'in içində nə olmalıdır? Summary olmalı idi. Summary'də details'in içində istifadə olunan bir tagdir. Summary. Ola bilər səhv yadıma qalıb. Qatışdıra bilərəm yerlərini. Saytın məqsədi nedir? İçində də bir dənə nə hazırlamalıyıq? Çox gözəl bir sualdır. Deməli, details, vurgulanmış məzmun, şəkillər, açılıb bağlanan content. Details'in içində də səhv eləmirəmsə PTG açsaq, saytın məqsədi budur. Yazıram. Və düz tapdım. Yadımda düz qalmış. Gördüyünüz kimi bunu bir dənə HR ilə ayırım. Burada da bir dənə HR hazırlayıram. Burada məsəl saytın məqsədi nədir? Saytın məqsədi budur. Yəni bu cür açılıb bağlanan hissələr eləmək istəyiriksə, bunu details və summary vasitəsilə eləməyimiz düzgündür. Başqa nə qaldı? Birdən çox tagimiz qalıb. Deməli, article, aside, details, fig caption. Fig caption fiqur içində istifadə edilən tagdir. Əsasən şəkillər və yaxud da hər hansı bir hissəni izah eləmək istəyirsə, məsələn kod var, kodu yazmalıyıq. Biri var, yazırıq ki, bu yazını bu kodla eləyir və kodun özünü veririk. Onda da əsasən fig caption istifadə olunur deyə yadımda qalıb, amma əsasən şəkillərin mənasını izah eləmək üçün fig caption istifadə olunur və fiqur taginin içində bu proses baş verir. Məsəl üçün burada düşdüm, burada da bundan sonra HR-la davam eləyəcəm. Çünki ayırır və rahat başa düşməyimizə kömək eləyir. Deməli, bir dənə section'ı hazırlayım. Bu section'ın içində, məsəl üçün, ID olsun, foto.
Figurun içində bir dənə image olur. Məsəl üçün hər hansı bir şəklimiz var. Bunun da altında fig caption. Fig caption. Bu şəkil filan şeyi ifadə edir. Məsələn, bunu yazdım. Gəlib baxacaq ki, bir şəklimiz yoxdur. Şəkil yoxdur. Gəlin bir dənə şəkil qoyaq biz öz layihəmizə. Ona görə nə edirəm? Buradan gəldim. Bunu götürdüm. Gəldim bura. Burada HTML dərslərinin içində bura yerləşdirirəm şəklimi. Adını qoyuram. Şəkil. Şəkil.gif. Deməli, burada şəkil.gif-i yerləşdirdim. Yeniləyirəm. Gördüyünüz kimi şəklimiz gəldi və şəklin də altında şəkli ifadə edən fig caption hissəsi gəldi. Bir də bir şey göstərmişsə, adi bir şeydir, sadəcə göstərmək istədim. Figuru silsək, nə baş verəcək? Gördüyünüz kimi şəklimiz sola sıxıldı. Amma figur elə bil bunu bir konteyner olaraq saxlayır və biraz boşluq vermiş olur. Bilməm, indi bu məlumat sizə harda lazım ola bilər. Başqa nəyimiz qaldı? Article, aside, details, fig caption, figur, footer, footer'ı izah eləyəcəm. Birazdan deməli header, main, main izah elədim, mark, vurğulanmış mətn. Navigation da izah elədim, section izah elədim, summary izah elədim, time, deməli nə qalıb? Time. Mark, footer. Bunları izah edirəm, ondan sonra keçərəm div və spanı. Mark nə üçün istifadə edilir? HR. Siz də mənim elədiklərimi öyrənmək istəyirsinizsə, yəni ətraflı şəkildə praktika eləyin və elədiyim şeyləri siz də götürün, öz kompüterinizdə, VS kodunuzda yazın. Çünki bu praktiki öyrənməyinizə kömək eləyəcək. Deməli, nə qaldı? Section yazıram. Section'ın içində buna da bir dənə ID veririm. Hansına ID vermişəm? Buna verməsəm ayıb olar. Burada nə verirəm? Mark. Məsəl üçün. Yəni, bir də qeyd edeyim ki, ID və classda istədiyimiz adı özümüz təyin edə bilərik. Yəni, yazacağımız adı özümüz təyin edə bilərik. Yəni, necə izalayım? Hər hansı bir standart yoxdur. Sadəcə standart bunlardan ibarətdir ki, boşluqla bir şey yazmaq olmaz. Yəni, boşluqla yazanda, məsəl üçün TR, AZ və s. onları ayrı-ayrı ID kimi qələmə götürür. Və yaxud da class kimi. ID-də yadımda qalmayıb. Amma səhv eləmirəmsə birdən çox ID təyin eləmək olur. Amma bu classda 100%-dir. Section. Deməli, biz mark istifadə edirik. P-nin içində bu vurğulanmış mətndir yazacaq. Bunu nə ilə yazır? Markla. Bu vurğulanmış metindir. Bunu yazdım, gəldim, baxdıq ki, nə oldu? Vurğulanmış mətn oldu. Elə bil, kitabda məsəl üçün hər hansı bir hissəni biz qeyd eləmək istəyiriksə, onun üstündən əsasən bu fosfor qələmlə üstündən keçirik. Yəni, bu da onun digital formatıdır. Deməli, başqa nə qaldı? Mark qalmışdı, izah elədim. Footer qalmışdı, bir də time. Time'ı da izah eləyim. Onu da article'ın içində izah eləyəcəm. Article'ımız hardadır? Xəbər adı. Məsələn, burada bir dənə time yazıram. Time, date, time'ı tutaq ki 2025 12 ayın neçəsidir? 21. Tutaq ki, xəbərin paylaşılma tarixi yazırıq. 21 dekabr 2025. Bunu yazdım. Tariximiz gəldi. Bu da dediyim kimi SEO axtarış motorlarına kömək eləməsi üçün istifadə oluna bilər. Normalda biz bunu spanla da yaza bilərik, amma time'ın öz tagi varsa bundan istifadə eləməliyik. Qaldı nə? Ən son bizim footer hissəmiz. Footer'da da biz nədən istifadə edirik əsasən?
Hani bizim footerımız alt hissə olaraq qeyd olunub. Çox gözəl izahdır. Footer saytın ən aşağı hissəsidir. Burada biz faydalı linkləri, saytımızın loqosunu, saytımız haqqında və yaxud sayt belə deyək də şirkətsə şirkət haqqında qısa məzmunu verə bilərik. Əlaqə vasitələri qoya bilərik. Copywriting hissələrini qoya bilərik və burada biz nə edəcəyik? Bir-iki dənə şey hazırlayacağam. Məsəl üçün sayt haqqında məlumat. Tutaq ki, saytın loqosu olacaq burada. Burada da section istifadə eləyəm, amma bilmirəm düzgündür yoxsa yox footerın içində. Sadəcə izah eləmək istəyirəm bunu. Deməli section tutaq ki nədir? Bizdə sayt haqqında məlumat. Image qoyuram. Məsələn, saytın loqosunu qoyacağam. Burada şəkil.gif qoyuram. Sonra bir dənə PTG açıram. Sayt haqqında məlumat. Bunu yazdım. Başqa bir dənə section əlaqə hissələri düzəldəcəm. Section H5 məsəl üçün əlaqə məlumatları yazdım. P-nin içində yazıram tel 055 00 00 00. Belə yazdım. Bir dənə P açıram. Email azad@azadeyvazov.net yazıram. Və s. bunları yazdım. Bir dənə də sonda nə olacaq? Bunu da section'la eləyim. Ondan sonra div və spana keçəcəm. Section nə olacaq? Copyright hissəsi. PTG açıram. P-nin içində copyright 2025 tutaq yazdım. Müəllif hüquqları qorunur yazdım. Gəlib baxırıq ki, nə baş verib burada. Sayt haqqında məlumat. Bu güya ki bizim footerımızı ən yaxşısı öz saytımı açım. Vizual olaraq sizə bir şey göstərə bilməyim üçün. Gördüyünüz kimi bu hissə footerdir. Footerdə əlaqə vasitələrini qoymuşam, son məqalələrimi qoymuşam və logomu, sosial media hesablarımı və copyright hissəmi. Yəni saytın copyright hissəsini qoymuşam. Yəni bu cür düşünə bilərsiniz. Yəni hər saytın öz dizaynı var. O dizayna uyğun olaraq da öz footeri olur. Fərqli dizaynlarda, fərqli yerlərdə. Məsələn, burada logo başqa saytda burdadır. Əlaqə vasitələri burdadır və s. və ilaxır. Qaldı nəyimiz? Bizim bunların ən aşağısına yazmağımız düzgün deyil. Amma mən yazacağam. Niyə? Çünki ayırmaq istəyirəm div, span və semantik tagləri ona görə. Nə edə bilərəm? Deməli, div nədir? Div blok səviyyədə olan tagdir. Yəni bunu belə izah edə bilərəm. Bir dənə div açacağam. Blok səviyyə tag yazdım. Yenilədim. Save elədim. Gəldim burada yenilədim. Blok səviyyə tag yazmışam burada. Bunun yanına başqa bir şey yazmaq istəsəm, məsəl üçün span daha sadə olsun deyə sizə nə edəcəm? Burada spanı bunun düz yanında yazacağam. Azad yazdım, save elədim. Yeniləyirəm, görürəm ki, blok səviyyə tag bu hissədədir. Azad isə düşüb aşağıya. Yəni bunu belə də yazsam, yan-bayan da yazsam, alt-alta da yazsam eyni şey olacaq. Niyə? Çünki blok səviyyə tagdir. Blok səviyyə tagi mən necə izah edeyimsə, ən yaxşı belə göstərə bilərəm. Bir dənə divimiz var. Divə fikir versəz, göy hissə sondan axıra kimi gedir. Span isə inline tagdir. Inline səviyyədə tagdir. Bu isə özü nə qədərdirsə, məsələn, azad yazısı nə qədər yer tutubsa, o qədər hissəni tutur. Mən bir dənə də buradan span Eyvazov yazsam, yeniləsəm bunlar yan-bayan gəlir. Çünki bu hər ikisi özü qədər yeri tutur. Div isə bir sətri tutur. Yəni bu sətr nə boyda olursa olsun, ekran nə boyda olursa olsun, o qədər sətri tutmuş olacaq. Div əsasən nə üçün istifadə olunur? Konteyner məqsəddir. Məsəl üçün öz saytımdan götürürüm.
Tutaq ki, bu hissəni inspect edib baxıram. Div container, bunun aşağısında yenə row var. Bootstrap'dan istifadə edilib bu saytda. Bootstrap'da inşallah gələcək dərslərdə izah edəcəm nə üçün istifadə olunur. Əsasən responsivlik və müəyyən görünüş verir və o görünüşlə biz sonradan özümüz CSS vasitəsilə dəyişə bilirik. Responsivlik dedikdə nəyi nəzərdə tuturuq? Saytın mobilə uyğunlaşması, məsəl üçün gördüyünüz kimi. Getdikcə sayt dəyişir. Yəni mobildə fərqli bir şey görsənir. Yan-bayan olan şeylər alt-alta görsənir. Əsasən desktopda isə yan-bayan görsənir. Yəni belə div budur. Span isə əsasən nə üçün istifadə edilir? Span isə əsasən saytların müəyyən yazı hissələrində tutaq ki, istifadə olunur. Tutaq ki, müəllif hüquqları qorunur hissəsini biz spanla yaza bilərik. Əgər ona hər hansı bir stil vermək istəyiriksə və yaxud da funksionallıq JavaScript vasitəsilə. Bunu eləmək üçün biz span yazırıq. Spana da ID verməliyik ki, onun dəyişiklik eləmək istəyiriksə. Bir var CSS-də span yazıb spanı dəyişiklik eləsək, saytımızda nə qədər span varsa və yaxud da səhifəmizdə bütün spanlara təsir eləyəcək. Bir də var ID-yə yazırıq. ID ilə CSS yazanda isə yalnız həmin ID-yə malik olan TG-yə təsir göstərmiş olacaq. Biz burada nə yazırıq? Müəllif yazırıq. Tutaq ki, yazamırıq. İndi yazırıq. Müəllif hüquqları qorunur. Gəldim, yenilədim. Müəllif hüquqları qorunur. Burada heç bir dəyişiklik yoxdur, amma biz yaxşı bir dənə mən burada stil yaradacağam. Style tagi. Style taginin içində ID-mizi götürürük. Müəllif. Bunun da içində niyə belə eləyir? Element ID müəllif. Düzdür də. Baxın görün problem nədir? Search color. Nə olsun? Blue məsəl. Yeniləyirəm, görürəm ki, bunun rəngi dəyişdi. Yəni biz CSS vasitəsilə müəllif ID-li tagə təsir edə bildik. Bunda span vasitəsilə elədik. Yəni div yazsaydım burada nə olacaqdı? Onu da göstərim. İstəyirəm ki, tam başa düşəsiz. İndi özümün də izah qabiliyyətim müəyyən qədər zəifdir, amma buna baxmayaraq mən izah eləməyə çalışıram ki, siz yəni nəsə mənim dərslərimdən faydalana biləsiniz, belə deyim. Div yazdım, burada da div yazdım. Bu yenə göy qalacaq, amma ki, nə oldu? Aşağı düşəcək. Niyə? Çünki artıq bu inline səviyyədə deyil, blok səviyyədə olan bir yazıdır. Burada bizim section'ımız, section'ın altında bu gördüyünüz kimi ayrılıb. Ona görə yan-bayan eləmək üçün nə edirik? Spandan istifadə edirik. Deməli, nə idi div? Div əsasən konteynerin məqsədli istifadə olunur. Artıq videonun sonuna gəlirik. Div və spanı qısa izah eləyim sizə yenə də. Yəni, başa sala bilməmişəmsə düşünürəm ki, bundan başa sala biləcəm. Deməli, div nə üçün istifadə olunur? Əsasən layout, yəni struktur yaratmaq üçün. Məsəl üçün, biz section'dan hazırladıq, amma bunu divlə də hazırlaya bilərdik. Lakin belə bir şey var ki, biz konteyner olaraq divdən istifadə eləməliyik və bir də mənası olmayan, yəni heç bir məna kəsb etməyən hissələrdə biz section yox, nə bilim article yox və s. digər semantik tagləri yox, div istifadə eləməliyik. Yazı içində müəyyən şeyləri müdaxilə eləmək istəyiriksə, məsəl üçün müəllif hüquqları qorunur hissəsi kimi, onda da span istifadə eləməliyik. Div blok səviyyədə elementdir, tagdir, yəni olduğu sətrin hamısını tutur, ondan sonra gələn hər bir şey alt hissəyə düşür. Span isə özü nə qədər yer tutursa, nə qədər yerdədirsə, o qədər yerə tutmuş olur. Atributları düşünürəm ki, indi izah eləyə bilməyəcəm, video uzun oldu. Ona görə gələcək videoda, gələcək dərsdə artıq izah etmiş olacağım inşallah. Belə dostlar, videomuz bu qədər idi. Əgər videonu faydalı gördünüzsə, videonu bəyənməyi, bir də ki, ola bilər ki, yadımdan çıxan bəzi şeylər olsun. Əgər siz bu yadımdan çıxan şeyləri bilirsə və yaxud da daha yaxşı izah edə bilərsinizsə, xahiş edirəm rəylər hissəsində yazmağı unutmayın. Bundan əlavə, əgər videonu faydalı gördünüzsə, bəyənməyi, kanalıma abunə olmağı, videonu paylaşmağı unutmayın. Sağ olun, salamat qalın.